Yəni bir insan səhər və axşam zikirlərini vaxtı keçdikdən sonra edə bilərmi? Və yaxud da səhər və axşam zikirlərinin vaxtı hansı vaxtdır? Allahu aləm, bunu belə qısa şəkildə izah edə bilərəm ki, səhər zikirləri fəcr namazından sonra başlayır. Fəcrin səhər zikirləri səhər namazını, fəcr namazını əda etdikdən sonra başlayır ta günəş doğana kimi. Ta günəş doğana kimi. Axşam zikirləri isə əsr, ilkindi namazının vaxtından ta günəş batana qədər. Normal vaxtı bunun budur. Müsəlman bu vaxtlarda bunu əda etməyə çalışmalıdır. Lakin əgər müsəlman unudarsa bu vaxtlarda səhər axşam zikirlərini etməyi və yaxud da yatıb qalarsa, belə deyək, və yaxud da hər hansı bir səbəbdən dolayı məşğul olarsa, bu, yəni ki, işlə və yaxud başqa səbəbdən dolayı bunları etməmiş olarsa, elm əhli fətva verir ki, sonra da edə bilər. Yəni, bir adam yatıb qaldı və yaxud unutdusa, günəş çıxdısa, günəş çıxdıqdan sonra səhər zikirlərini eləyə bilər. Ta zöhrün əzəninə yaxına kimi. Və həmçinin məğrib namazı, axşam zikirləri, məğribə kim bir insan edə bilmədisə müəyyən səbəblərdən, məğribdən sonra ta gecə yarıya kimi edə bilər. Şeyx İbn Üteymin rahmetullahın fətvasını eşitmişəm bu məsələnin ilgili bu şəkildə. İnşallah doğru olan da budur. Və xüsusən də bu məsələ dar məsələlərdən deyil, əlhamdülillah, geniş məsələlərdən də Allahın rəhməti böyükdür. Allah hamımızı onu zikir edən, ona şükür edən qullarından etsin və xeyr əməllərdə muvaffaq etsin. Allahu aləm və sallallahu aleyhi və səlləm və barik alə nəbinə Muhammed. İxlasla.com saytı tərəfindən təqdim olundu.